Dövlət Təhlükəsizliyi Xidməti. Biz çatırıq, siz haradasınız? Səfərdəyik, gəzirik. Konaklarımız var. Orada vəziyyət necədir? Burada hava dumanlıdır. Narahat olma. Birazdan güneş çıxacaq. Zirvədəki qartal qanatlansın. Operativ, qəfil və peşəkarcasına. Düşmən mümkün olan ən qısa zamanda gözlənilməz hücumla və nə baş verdiyini anlamadan zərərsizləşdirilməlidir. Dövlət Təhlükəsizliyi Xidmətinin xüsusi təyinatlı bölmələrinin devizi belədir. Elə vətən müharibəsində Dövlət Təhlükəsizliyi Xidməti əməkdaşları məhz bu yanaşma ilə düşmənə göz açmağa imkan vermədilər. Birinci Qarabağ müharibəsindən sonra fasiləsiz olaraq toplanmış kəşfiyyat məlumatları vətən müharibəsində ildırım sürətli əməliyyatların keçirilməsində əhəmiyyətli rol oynadı. Müharibənin ilk günü Ermənistan ordusunun işğal altında saxladığı ərazilərdə yaratdığı müdafiə rayonlarının əsas hədəfləri Dövlət Təhlükəsizlik Xidmətinin verdiyi koordinatlar əsasında məhv edildi. Ermənistan özündə mərkəzi tabelində olan belə hərbi hissələr barəsində məlumatlar əldə edilmişdir. Onları xəritədə əks etdirmək üçün oradan koordinatları müəyyən edilmişdir. Və eyni zamanda da işğal altında olan ərazilərdə də fəaliyyət göstərən qondarma quruma məxsus bir hərbiləşdirilmiş qurum var. Onlar özlərinin müdafiə nazirliyidir və eyni zamanda onların tabeçiliyində olan 9 müdafiə rayonu və eyni zamanda mərkəzi tabeliyində olan bu hərbi hissələrin də dislokasiya yerləri tərəfimizdən müəyyən edilmiş koordinatları, silahlanması və mümkün lazım olan məlumatlar tərəfimizdən təmin edilmişdir. Vətən müharibəsində savaş hər cəbhədə gedirdi. 2016-cı ilin aprel döyüşlərində Ermənistan ordusunun istifadə etdiyi psixoloji təsir mexanizmləri dərindən öyrənildiyindən, 2-ci Qarabağ müharibəsində əks kəşfiyyat fəaliyyəti tamamilə fərqli üslubda icra olunurdu. Düşmən internet resursları, o cümlədən əsasən sosial şəbəkələr üzərindən bizim əhalini xofa salmaq üçün müxtəlif dezinformasiya xarakterli məlumatlar ötürür. Əks olaraq biz daha düşünülmüş, daha məqsəd yönlü tədbirlər keçirərək düşmənin özünü o vəziyyətə saldıq. Düşmən özü təşvişdə idi. Onlara daxil olan məlumatlar həqiqət olub-olmadığını müəyyənləşdirə bilmirdilər. Müharibə başladığı an Dövlət Təhlükəsizliyi Xidməti digər qurumlarla koordinasiyalı şəkildə Azərbaycanın cəbhə bölgəsində rabitə efir məkanını bağladı. Bu məlumatın sızmasının və Ermənistan ordusunun Azərbaycan hərbiçilərinin danışıqlarını dinləməsinin qarşısını almaq üçün vacib idi. Müharibə başlanan zaman operativ olaraq Azərbaycan efir məkanı bağlanıldı. Yəni, Azərbaycanın efir məkanı nə deməkdir? Bura həm eyni zamanda mobil rabitə şəbəkələrini və eyni zamanda Azərbaycan Silahlı Qüvvələrinin istifadə etdiyi radio vasitələrini qeyd etmək olar da görülmüş məqsədyönlü tədbirlər nəticəsində düşmənin texniki kəşfiyyatının bu istiqamətdə məlumatların əldə edilməsi məhdudlaşdırıldı. Yüksək texniki imkanlardan istifadə edilərək erməni separatçılarının Mərkəzi Xankəndi şəhərində yerləşən qanunsuz Qarabağ Telekom mobil rabitə provayderinin hərbi məqsədlər üçün istifadəsinin qarşısı alındı.
Bütün Qarabağ ərazisində bu provider internet xətti verildi, telefon xətti verildi. Hətta Qarabağ ərazisində qanunsuz fəaliyyət göstərən bu banklar, ki Arsaq Bank, böyük-böyük şirkətlər hamısı interneti, telefon xəttini buradan aldı. Hətta onlar mobil telefon danışıqlarında da provider kimi Qarabağ Telekomu istifadə edirdilər. Müharibə dövründə biz həmin bu Qarabağ Telekomun informasiya infrastrukturuna kiber hücumları həyata keçirdik. Kiber hücumların nəticəsində bu ərazidə fəaliyyət göstərən bütün internet şəbəkəsi çökdü və internet şəbəkəsinin çökməsi nəticəsində də heç bir telefon danışığı, hər hansısa bir məlumat ötürmə prosesi olmadı. Eləcə də bu ərazidə fəaliyyət göstərən banklarda heç bir transaksiyalar həyata keçmədi. Şuşa. Xidmət mütəxəssislərinin səyi nəticəsində qondarma rejimin təhlükəsizlik xidmətinin Şuşa şəhərində yerləşən binasında, eləcə də separatçıların digər ərazilərdə yerləşən rabitə kəşfiyyat qurğuları vasitəsilə Azərbaycan ordusunun fəaliyyətinin izlənməsinə imkan verilmədi. Bura Vətən müharibəsi dönəmində qondarma rejimin Şuşa şəhərində yerləşən təhlükəsizlik xidmətinin binası olub. Binadakı divarlarda bu xüsusi şəbəkələr və siqnalizasiyalar bu məkanın nə qədər önəmli olduğunun göstəricisidir. Bu otaq isə xüsusilə diqqəti cəlb edir, çünki zirzəmidəki bu yerdə heç bir pəncərə yoxdur, divarda isə müəyyən görüntülərin əks olunması üçün proyeksiya pərdəsi asılıb. Buradan isə o ehtimal olunur ki, Azərbaycana qarşı bir sıra təxribat planları məsələ burada hazırlanıb. Ancaq onların elə hamısı plan olaraq da qalıb. Müharibə zamanı separatçılar qurduqları internet şəbəkəsi üzərindən gizli danışıqlar həyata keçirə bilmədilər. Nəticədə onlar Ermənistan mobil operatorlarından istifadə etməklə zəng ilə danışmağa məcbur oldular. Təhlükəsizliyi xidmətinin nail olmaq istədiyi də elə bu idi. Bu zaman həmin telefon zəngləri, eləcə də separatçıların Qarabağda mobil rabitə şəbəkəsi üzərindən qurduqları bütün təmaslar an-ban izlənilirdi. Ermənilər müharibə dövründə bir çox yardım fondları yaratmış və bu yardım fondlarının hamısı dövlətə bağlı olmuşdu. Və günümüz məsələ bu idi ki, Ermənistan hökuməti bu anda belə yenə öz xalqını aldadırdı. Belə ki, əldə olunan məbləğ onlayn resursda az göstərilirdi, halbuki həmin məbləğ çox idi, yəni biz bunu müşahidə edirdik və başa düşürdük ki, bu əldə olunan məbləğlə xalqa sığlanan məbləğ arasında olan kəsirlər erməni məmurların, belə deyək, cibinə gedirdi. Vətən torpaqlarının hər qarşının azad olunmasından ilhamlanan Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşları Azərbaycan kəşfiyyat tarixinin şah əsərlərini yaradırdılar. Cəbrayılda Azərbaycan qoşunlarının müasirədən çıxarılması bu qəbildən olan əməliyyatlar arasında xüsusi yer tuturdu. Döyüşün ilk günlərində Ermənistanın Gorusda yerləşən 1-ci Ordu Korpusu, bu ölkənin Milli Təhlükəsizlik Xidmətinin sərhəd qoşunları və Hadrut Diviziyası çoxlu sayda Azərbaycan hərbiçisini mühasirəyə salmaq üçün bir plan qurmuşdu. Hətta Ermənistanın ordu komandanlığı, siyasi rəhbərliyi tam əmin eləmişdi ki, qurulan tələ ilə onlar bir neçə gün ərzində Azərbaycan ordusu üzərində böyük qələbə qazanacaqlar. Amma Dövlət Təhlükəsizliyi Xidməti bunun qarşısını yüksək peşəkarlığından aldı. Bu üç qurum tərəfindən həyata keçirilən plana əsasən maksimum dərəcədə Azərbaycan Müdafiə Nazirliyinin hardasa 3 briqadadan ibarət bölmələrin Araz çayı boyunca irəliyə buraxılması, dərinə buraxılması və onları 3 istiqamətdən, əsasən Horadiz istiqamətdən bunların arxa təminat yolunu çəkmək və bizim böyük bir hissəni mühasirəyə salmaq. Mühasirəyə salmaq əsas məqsədi ondan ibarət idi ki, irəliləməyə qarşısını almaq və bizim silahlı qüvvələrimizin İran istiqamətinə yönəltmək, sərhəddə yönəltmək və fikirlərində bu barədə
idi hücumun qarşısını almaqdır. Ancaq bu plan əvvəlcədən ifşa olundu, tərəfimizdə əməliyyat məlumatları əldə edildi və dərhal bu plan barəndə rəhbərlik məlumatlandırdı. Həyata keçirilən tədbirlər nəticəsində ordumuz əks tədbirlər həyata keçirərək elə məhz ermənilərin düşmanın özünü o həmin istiqamətdə mühasirəyə saldı. O da hardasa oktyabrın əvvəlləri 3-4-ü əhatə edildi və o gündən başlayaraq ermənilər ancaq dala çəkilməyə başladılar. Azərbaycan ordusunun Cəbrayıl şəhərini azad etməsindən sonra döyüş əzmi qırılan Ermənistan silahlı qüvvələri informasiya müharibəsində fəallığını artırdı. Bununla yanaşı cəbhə xəttində hərbiçi çatışmazlığı yaşandığından orduya yararsız şəxslər də məcburi qaydada əməliyyatlara cəlb olunurdu. Dövründə erməni hərbçiləri tərəfindən erməni meyidləri tanınmaz hala salınmış, onlara Azərbaycan silahlı qüvvələrinə xas hərbi geyimlər geydirilmiş və videolar hazırlanmışdır. Həmin videolarda meyidlərin Azərbaycan silahlı qüvvələrinin hərbçiləri olması iddia edilmiş, bununla da Azərbaycanda, eləcə də Azərbaycan ordusunda təşvişin yaradılması məqsəd daşımışdır. Əldə olmuş məlumatlardan aparılmış təhlillər zamanı Ermənistan hökuməti orduda baş verən sayı azalmasına görə beynəlxalq humanitar hüquq normalarını pozaraq yetkinlik yaşına çatmayan uşaqları, hansı ki bunların yaşları 13-16 yaş aralığında dəyişirdi, müxtəlif vilayətlərdən bu uşaqları orduya cəlb etmiş və onların əlinə silah verərək onları bizim ordumuza qarşı döyüşə məcbur etmişdir. Ermənistan hökuməti orduda baş verən sayı azalmasının, fərari hallarının və digər acınacaqlı halların əvəzlənməsi üçün müxtəlif mənfi abidəsiliyi olan şəxsləri orduya cəlb etmişdir. Şanlı Azərbaycan ordusunun əldə etdiyi postlarda axtarışlar zamanı müxtəlif tipli narkotik vasitələrin, psixotrop maddələrin postlarda saxlandığını və əsgərlərin, zabitlərin və digər hərbi qulluqçuların müəyyən vaxt aralığında psixotrop maddələrdən istifadə etməsini görə bilərdik. Onlar Azərbaycan rəsmi saytlarına daxil olaraq Azərbaycan vətəndaşlarının siyahısını əldə edir. Həmin siyahını müharibə gedişində Ermənistan tərəfindən qətlə yetirilmiş şəxslər kimi paylaşırdı. Bunun da məqsədi yenə də öz ictimaiyyəti daxilində özlərini məğrur göstərmək, eləcə də Azərbaycan əhalisinin döyüş əzmini azaltmaq idi. Ermənistan xüsusi xidmət orqanları tərəfindən Azərbaycan əhalisinə SMS bildirişlər göndərilmiş, zənglər edilmişdir. Həmin SMS bildiriş və zənglərdə Azərbaycanın yerli ləhcələrindən istifadə edilmişdir. Zənglərdə və SMS bildirişlərdə Azərbaycanlı əhaliyə, Azərbaycanlı analara müraciət olunmuş, onları öz övladlarına, Azərbaycan ordusunun sıralarına cəlb edilməsinə qarşı çıxışlar edilmişdir. Ermənistan xüsusi xidmət orqanlarının həyata keçirdikləri informasiya manipulyasiyasının qarşısını almaq üçün Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən çoxsaylı kiber əməliyyatlar həyata keçirildi. Nəticədə Ermənistana məxsus 300-dən çox kamera nəzarət alındı. 3000-dən çox internet ötürücüsü qurğusu sıradan çıxarıldı. 30000-dən çox cihazın internet sistemi ələ keçirildi. Ermənistanın 112 dövlət informasiya resursu kiber hücumlar nəticəsində uzun müddət fəaliyyət göstərə bilmədi. 284 müxtəlif təyinatlı vebsaytın internet məkanında fəaliyyəti dayandırıldı. Bundan əlavə 13 sənaye idarə etmə sistemi ələ keçirildi. Ermənistanın xüsusi xidmət orqanları, vergilər, sığorta, səhiyyə və elektrik şəbəkələrinə aid həcmi 5 terabaytdan çox olan məlumat götürüldü. Ermənistan rəsmiləri savaşın gedişində işğaldan azad olunan ərazilərdə öncədən çəkilən videoları göstərib, həmin yerlərin nəzarətlərində olduğunu iddia edirdilər. Ermənistan Müdafiə Nazirliyinin ərazi ilə bağlı məlumat manevri özünü daha çox Hadrutda göstərsə də, heç bir nəticəsi olmadı. Amma bu ərəfədə Hadrut ətrafında Ermənistan ordusu gizli bir plan hazırlayırdı. Belə ki, qəsəbə işğaldan azad olunandan 2 gün sonra Ermənistan hərbi rəhbərliyi bu ərazini geri qaytarmaq üçün xüsusi bir plan həyata keçirməyə qərar vermişdi. Amma Dövlət Təhlükəsizliyi Xidməti əməliyyat başlamadan buna əngəl oldu. Tərəfimizdə əməliyyat məlumatda əldə olundu ki, Hadrut şəhərində və Hadrutun ətraf meşələrində xüsusən hələ böyük sayda erməni qruplaşması mövcuddur. Və onların arasında hətta erməni xüsusi təyinatlar belə mövcuddur və onlar mərkəzlə əlaqə yaratmağa çalışırlar. Əlaqənin də məqsədi nə idi ki, mərkəzdən göstəriş gözləyirdilər və təbii ki, göstəriş də almalıydılar ki,
bizim ordumuza karşı əks tədbirlər həyata keçdi. Əldə olan məlumatlara əsasən, həmin Hadrut şəhərində bunkerlərin birində gizlənmiş 100-dən çox sütəyinatlığın olduğu müəyyənləşdirildi və bu barədə dəqiqləşdirmə aparılmaqda koordinatları müəyyən edildi və müvafiq qaydada rəhbərliyə məruz olundu. Və ondan sonra keçilən əks tədbirlər nəticəsində düşman tamamilə məhv edildi və Hadrut şəhəri Azərbaycan Silahlı Qüvvələrinin tam nəzarəti altına götürüldü. Dövlət Təhlükəsizliyi Xidmətinin vətən müharibəsindəki fəaliyyəti Ali Baş Komandan İlham Əliyevin tövsiyə və tapşırıqlarına uyğun olaraq birbaşa onun nəzarəti altında həyata keçirilirdi. Məhz Hadrutda erməni xüsusi təyinatlılarının məhv edilməsi xəbərini həmin gün Türkiyənin Haber Global kanalına müsahibəsində Prezident İlham Əliyev belə açıqlamışdı. Mənə bu səhər verilən məlumata görə bu gecə böyük bir qrup özəl deməli komando qruplarından ibarət olan Ermənistandan gəlmiş bir qrup Hadrutu yenidən işğal etməyə çalışırlar. Halbuki strateji nöqteyi nəzərdən bunun o qədər də Ermənistan üçün böyük önəmi yoxdur. Sadəcə olaraq gedib orada selfie çəkdirmək yaxud da ki öz əhalisinə bir rapor vermək və Azərbaycan ordusu o qrupu etkisiz hala gətirdi. Hadrut. Amma Hadrutda baş verənlər bununla yekunlaşmadı. Bu ərazi vətən müharibəsi bitəndən sonra 2020-ci ilin dekabrında Ermənistan silahlı qüvvələrinin terror təxribat əməliyyatları törətdiyi yer kimi yaddaşlarda qaldı. Azərbaycanın vətən müharibəsində qələbəsindən sonra Ermənistandakı bəzi faşist ruhlu dairələr bu vəziyyəti əzm edə bilmirdilər. Buna görə də ərazilərə müxtəlif terror təxribat qrupları göndərir və məğlubiyyətlərini hansısa şəkildə kompensasiya etməyə çalışırdılar. Məhz dekabrın 8-də belə qruplardan biri də Hadrut istiqamətində idi və Hadrutda yüksəldə dayandığımız bu yerdə Azərbaycanın bir nəfər hərbi qulluqçusu 6 nəfərli erməni təxribat qrupu ilə rastlaşan zaman şəhid oldu, Azərsel əməkdaşı isə yaralandı. Məhz bu hadisə Azərbaycanın səbir kəsasını daşdıran sonuncu damlaydı. Bundan sonra Dövlət Təhlükəsizlik Xidməti tərəfindən həmin terror təxribat qruplarının zərərsizləşdirilməsi məqsədi ilə antiterror əməliyyatının keçirilməsinə qərar verildi. Gəlin, dekabr ayında Hadrutda keçirilən antiterror əməliyyatlarında Azərbaycan İctimaiyyəti döyüş bölgəsində Dövlət Təhlükəsizliyi Xidmətinin Qartal xüsusi təyinatlı dəstələrini daha yaxından tanıdı. Azərbaycanın ən elit hərbi bölmələrindən hesab olunan Dövlət Təhlükəsizliyi Xidmətinin xüsusi təyinatlıları müasir silah, eləcə də ən yeni təchizatları ilə daim diqqət mərkəzindədirlər. Onların istifadəsində olan geyim, dəbilgə, gecə görmə cihazı, qabaqcıl xarici ölkələrin xüsusi təyinatlı qruplarının istifadəsində olan tapanca, eləcə də avtomat silahı, ən əsası isə məğrur duruşları ilk baxışdan düşməndə qorxu yaratmağa vəs edir. Təsadüfü deyil ki, vətən müharibəsindən sonra bu bölmələrlə dəfələrlə üzləşən qanunsuz erməni silahlı dəstələri qarşılarında belə peşəkar xüsusi təyinatlıları görəndə ya heç bir güllə atmadan təslim olmağı, ya da qaçıb canlarını qurtarmağı seçirdilər. Qartal xüsusi təyinatlı dəstəsinin döyüşçüləri erməni terrorçularla ilk dəfə Hadrutda qarşılaşdı. Xidmətin xüsusi təyinatlarına xidmət rəhbərliyi tərəfindən Xocavənd rayonunun Hadrut qəsəbəsi ətraf kəndlərində, eləcə də sıx meşələrində qalmış, gizlənmiş erməni hərbi birləşmələrinə qarşı antiterror əməliyyat tapşırığı verildi. Xüsusi təyinatlı olaraq dərhal mən və silahdaşlarım bu tapşırığa böyük quş yüksəkliyi ilə hazırlaşdıq.
Abrut qəsəbəsində, Meşədağ və kəndlərdə axtarış tədbirləri keçirdik. Hal-hazırda olduğumuz yerin qarşı tərəfindəki bir evdə axtarış zamanı 3 erməni əskərini meydan tapdıq. Aidiyyəti qurumlara söylədi, o meydanları oradan götürdülər. Durduğumuz bu evin qarşı tərəfindəki bu evdə 6 erməni kəşfiyyatçısının yaşadığını, oradan Hadrut qəsəbəsinin giriş-çıxış yollarını və Hadrut qəsəbəsində baş verən hərəkətləri, dəyişiklikləri, hərbiçilərin nə etdiklərini müşahidə aparırdılar. İlk olaraq Dövlət Təhlükəsizlik Xidmətinin xüsusi təyinatlı bölmələri tərəfindən ərazidə geniş kəşfiyyat fəaliyyətləri icra edildi. Nəticədə məlum oldu ki, Ermənistan ordusunun 6 nəfərlik terror təxribat qruplarından biri Hadrutdakı məhz bu evdə gizlənib. Onların zərərsizləşdirilməsi üçün əməliyyat isə belə başlayıb. Xeyli sayda silahsız saat, onların uzun müddət qalacağı üçün avcıqə və yataq yerlərini aşkarladıq. Və biz bu kəndə axtarışa gəldiyimiz zaman onlar artıq duyuq düşmüşdülər və meşəyə çəkilmişdilər. Və biz onların izinə düşüb meşələrdə və dağlıq ərazilərdə axtarışımıza davam elədik. Hadrutda Dövlət Təhlükəsizliyi Xidməti əməkdaşları ilə separatçı terrorçular gecə vaxtı üzbəüz gələn zaman maraqlı bir hadisə də baş vermişdi. Hadrut qəsəbəsində yerləşəndə bizim burada növbətçi qrupumuz vardı, 2 nəfərdən ibarət. Onlar da yəni bizə dolğun məlumat verdilər ki, gecə vaxtı yüksəklikdən gecə görmə cihazına müşahidə aparan zaman bunlar infra işıq işarəsi vermişlər. O tərəfində bunlara infra işıq gəlmiş. Deməli, o qrupun o işıq verməkdə məqsədi oymuş ki, onlar öz sirdaşları üçün bildirdilər bunu. Biz o məlumatları toplayandan sonra dərhal hava işıqlanmamışdan 12 dekabr səhər 6 radələrində 2 böyük qrup və 4 kiçik qruplara bölündük. Baxmayaraq ki, hava şəraiti çox soyuq, sıx meşəli idi. Biz qruplar şəklində həmin ərazi istiqamətində təmizləmə işlərinə başladıq. Meşəliklərin dərinliklərində 62 nəfərdən ibarət erməni hərbi birləşmələri, terrorçu qrupları aşkarlandı 2020-ci 13 dekabr tarixində. Aşkar edilən zaman onlar bir dənə fikirləşdilər ki, mühasirədədilər. Yəni, harada, hansı istiqamətdə, necə, kimlər, harada yerləşib, onu bilmədilər. 62 nəfər. Dövlət Təhlükəsizliyi Xidmətinin bir əməliyyatı ilə Ermənistan ordusunun 62 nəfərlik heyətinin saxlanılması bu ölkədə böyük rezonans doğurdu və şok effekti yaratdı. Vətən müharibəsində Hadrutun azad olunmasından sonra baş verən hadisələrə yenidən qayıdırıq. Hadrutun Azərbaycan Silahlı Qüvvələrinin nəzarətinə keçməsi ilə zəfər yürüşü daha da geniş miqyas aldı. 2020-ci ilin oktyabr ayında geri çəkilməyə məcbur edilən Ermənistan ordusunun hissələri iki istiqamətdə cəmləşərək yeni qüvvələrlə Azərbaycan ordusunun hücumunu dayandırmağa çalışırdı. Cəmləşmə rayonlarında artıq tərəfimizdə müəyyən olundu. Cəbrayıl istiqamətində düşmən çəkəndə Qubadlı rayonu Xanlıq istiqamətində yığışdılar, cəmləşdilər və o da təbii ki, oradan koordinatları müəyyənləşdirdi tərəfimizdə, müvafiq qaydada oraya məlumat verdi. Digər Füzuli istiqamətində düşmən əsas qüvvələri Hadrutdan, Füzulidən çəkilən əsas qüvvələri Qırmızı Bazar qəsəbəsi istiqamətində toplaşmağa başladı və o avtomatik olaraq tərəfimizdə müəyyənləşdirdi və müvafiq qaydada məlumatlandırıldı. Amma dəqiq artilleriya zərbələri ilə Ermənistan ordu hissələri cəmləşmə yerində pərən-pərən salınır. Döyüşlərdə çox ciddi məğlubiyyətlərlə üzləşən Ermənistanın hərbi siyasi rəhbərliyi, ölkədə fəaliyyət göstərən bütün terror təxribat təşkilatlarını döyüş bölgəsinə xaricdən muzluların cəlb edilməsinə yönəldir.
Azərbaycan Respublikasının işğal altında olmuş ərazilərində muzlu qismində döyüş əməliyyatlarında iştirak edən üçüncü ölkə vətəndaşlarının olması təsbit edilmişdir. Həmin şəxslərdən məsələn Livan Respublikasının vətəndaşı Viken Elceksiyanı misal kimi gətirə bilərik. Viken Elceksiyan Azərbaycan Respublikasının silahlı qüvvələrin bölmələri tərəfindən Şuşa şəhəri ətrafında ələ keçirilmişdir. İnkö, Qarapari, Baderazmi, Mastakçazir, Toğul. İnziyal heyra biret, Sabur, Yevguazarin kərdurlar qudamul, Toğul qudamul, Pəhəndur. Hamad səni tünəs edur. Şahid qismində dindirilmiş Livan Respublikasının vətəndaşı Maralli Nazaryan, nişanlısı Viken Elceksiyanın ifadəsini tam təsdiq edərək bir daha bildirmişdir ki, Viken Elceksiyan döyüşlər aparılan bölgələrdə olan zaman ona orada çəkilmiş fotoşəkillər də göndərmişdir. Bunun nəticəsi olaraq Viken Elceksiyan Bakı Hərbi Məhkəməsinin hökmü ilə 20 il müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum edilmişdir. Rusiya Federasiyası və Ermənistan Respublikasının vətəndaşı Vladimir Vartanov tərəfindən rəhbərlik edilən VOM adlı Fransa Respublikasının vətəndaşı Mark Valminiev tərəfindən rəhbərlik edilən Zuavi Paris adlı ekstremist təşkilatlar. Həmin təşkilatlar əsasən xarici ölkə vətəndaşlarından ibarət qruplaşmalar topluyor. Həmin qruplaşmaları təşkil edir. Qruplaşmaları müharibə zonasına, yəni ki, aktiv döyüş əməliyyatları aparılan əraziyə göndərir və döyüş əməliyyatında iştirak etməklərini təmin edir. Həmçinin araşdırmanın nəticəsində Ermənistan Respublikasının ərazisində sonradan yaradılmış həmin təşkilatın üzvlərinə ümumi təhlükəli üsullardan və texniki vasitələrdən istifadə etməklə terrorçuluq hərəkətlərinə hazırlıq istiqamətində təlimlər keçdiyi təsbit edilmişdir. Belarus Respublikasının vətəndaşı Sergey Babişeviçin qanunsuz əməlləri nəzər diqqətimizə düşmüşdür. Araşdırma zamanı müəyyən edilmişdir ki, Sergey Babişeviç vətən müharibəsi zamanı döyüş əməliyyatlarında Ermənistan tərəfindən iştirak etməklə yanaşı, 1-ci Qarabağ müharibəsi və aprel döyüşlərində də iştirak etmişdir. İstintaq zamanı müəyyən edilmişdir ki, Sergey Babişeviç bir neçə il bundan əvvəl soyadını dəyişdirmişdir. Əvvəllər onun soyadı Serov olmuş və həmin Sergey Serov 1-ci Qarabağ müharibəsində ermənilər tərəfindən Belarus adı ilə tanınmış 1-ci Qarabağ müharibəsində aktiv döyüş əməliyyatlarında iştirak etməsi də tam olaraq sübuta yetirilmişdir. Bura vaxtilə Ermənistan ordusunun, onların müxtəlif terror qruplarının, o cümlədən VOMA terror təşkilatının təlim keçdiyi Kəlbəcər rayonunun Yanşaq kəndidir. Belə ki, bu terror təşkilatı hələ vətən müharibəsi başlayana qədər 500-ə qədər şəxsə dağlıq ərazidə müxtəlif terror təlimləri keçmişdir. Və bu şəxslər belə ərazilərdə müxtəlif təxribat diversiya fəaliyyətlərini icra etmək üçün biliklərə yiyələnmişdir. Maraqlısı isə budur ki, heç də bura təlimə gələnlərin hamısı Ermənistan vətəndaşı deyildir və hətta xaricdən gələn müxtəlif şəxslər də burada terror biliklərinə yiyələnirdilər və yəqin ki, onu müxtəlif ölkələrdə terror əməllərində istifadə edirdilər. Ես Ալբերտ Երմանդի Միկայելյանս ծնվել եմ 2001 թվականի սեպտեմբերի 7-ին Շիրակում Արտիկ քաղաքում։ Ալբերտ Միկայելյան ilkin sorğusu zamanı bildirmişdir ki, o Ermənistan Respublikasının vətəndaşı kimi Xocavənd rayonu ərazisində yerləşən hərbi hissədə həqiqi hərbi xidmətdən keçdiyi zaman orada Kürd əsilli 1500 nəfərdən ibarət muzlu qrupun olduğunu, həmin qrupun bunlardan ayrı, yəni həqiqi hərbi xidmətdə keçən əskərlərdən, hərbiçilərdən, Ermənistan Respublikasının vətəndaşlarından ayrıca təlimlərdə iştirak etdiyini, döyüşlərə hazırlaşdığını, aylıq olaraq 600 ABŞ doları məbləğində məvacib aldığını bildirmişdir. Döyüş meydanlarında qoyub qaçılmış silahlar tərəfimizdən tədqiq olunarkən maraq doğuran bir sıra məqamlar aşkarlanmışdır. Belə ki, düşmən tərəfindən qustar üsulla hazırlanmış və yaxın şərqdəki terrorçu qruplaşmaların fəaliyyətinə xas olan qaz balonlarında ibarət xüsusi mayələrlə doldurulmuş raket və onu ata bilən qurğular aşkar edilmişdir. Bu isə düşmənin yenə də beynəlxalq hüquqa zidd fəaliyyətini, o cümlədən terrorçuluğa meyilliyini və terrorçu mahiyyətini bir daha ifşa etmişdir.
Zəngilan. Azərbaycan ordusunun Zəngilanda hücumları o qədər sürətli oldu ki, ermənilər burada hər şeyi qoyub qaçmağa məcbur oldular. Şəhərin mərkəzində yerləşən Qondarma rejimin təhlükəsizlik xidmətinin binasında da çoxsaylı sənədlər qalmışdı. Burada tapılan sənədlərdə onların qanunsuz əməllərini ifşa edəcək bir sıra önəmli məlumatlar var. Gevondyan Şavar. Sənədin sürətindən də göründüyü kimi o Ermənistan vətəndaşıdır və sırf Azərbaycan ərazisində qanunsuz məskunlaşdığına görə qondarma rejim tərəfindən ona aylıq 150-170 manat həcmdə yardım göstərilib. Digər bir sənəd isə bu, Ermənistan dövlətinə aid məcəllələrdir. Bu, onu göstərir ki, qondarma rejimin heç bir hüquqi bazası mövcud olmayıb və onlar bütün fəaliyyətlərində ancaq Ermənistan qanunlarından istifadə ediblər. Bu sənəddə isə Zəngilana köçürülən 192 erməninin siyahısı yer alıb. Onların öncələr harada yaşadığı, daha sonra isə Zəngilana hansı tarixdə gəlmələri burada göstərilir. Döyüş vaxtı ələ keçirilən hərbi əsirlərlə bağlı Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən aparılan araşdırma zamanı onların bəzilərinin illərdə Azərbaycana qarşı ideoloji təbliğatlar apardıqları üzə çıxır. Həmin şəxslər Surjan Geborg və Daftiyan Davidir. Onlar istintaq zamanı verdiyi ifadələrində 2 ilə yaxın müddətdir ki, Ermənistan xüsusi xidmət orqanları tərəfindən əməkdaşlığa cəlb edildiklərini, vətən müharibəsi başlayandan sonra isə silahla təmin edilərək hərbi təbliğat və casusluq məqsədi ilə döyüşlərdə iştirak etmək adı altında Azərbaycan Respublikası ərazilərinə göndərilmişlər. Həmin şəxslər sonuncu dəfə Laçın dəhlizi istiqamətindən Şuşa şəhəri istiqamətinə Azərbaycan Respublikasının silahlı qüvvələrinin nəzarətində olan ərazilərinə keçmiş və həmin qüvvələrin hərbi qulluqçuları tərəfindən aşkarlanmışdır. Təbii ki, o bloger özünü sadə erməni kimi təqdim etməyə çalışırdı. Yəni, sanki heç bir iş görməmiş kimi. Tərəfimizdən keçirilmiş tədbirlər nəticəsində həmin şəxs də ifşa olundu və müəyyənləşdirildi ki, bu bizə qarşı, dövlətimizə, millətimizə, xalqımıza qarşı radikal fəaliyyət göstərən erməni blogerlərdən biridir. Rusiya vətəndaşları Vartanyan Eduard Danilovic, Arutunyan Migran Edikovic, Qaregin Nijdə ləqəbli, Safaryan Qalust Aşotoviç də Azərbaycan Silahlı Qüvvələrinə qarşı hərbi əməliyyatlarda iştirak eləyiblər. Bundan başqa, Azərbaycana qarşı döyüşən terrorçuların sırasında Amerika Birləşmiş Ştatları vətəndaşı Aruşan Badasyan, Fransa vətəndaşı Hamlet Hovsepian, Suriya vətəndaşı Kehart Ovanesyan, İspanya vətəndaşı Samuel Badalyan, İran İslam Respublikası vətəndaşı Harmik Hovsepian, Moskvada özünü politolog kimi qələmə verən Geras Avetisyan da var. Şəhvət olaraq, əziz məsələ, qabaqlayıcı məlumatların əldə olunması, onların təhlili, baş verə biləcək hadisənin vaxtında aşkarlanması və qarşı alınmasından ibarətdir. Bura yəni ölkə ərazisində baş verən proseslərin təhlildə daxildir. Ölkəyə səfər edən həmin dövr şəxslərin müəyyənləşdirilməsi, onların səfərlərin məqsədlərinin aşkarlanması da aiddir. Ermənistan xüsusi xidmət orqanları Azərbaycanda mövcud olan dövlət xalq birliyini pozmaq məqsədi ilə ölkədə yaşayan milli azlıq, azsaylı xalq və etnik qruplardan istifadə etmək üçün çoxsaylı cəhdlər etdilər. Bu məqsədlə onlar xüsusi yanaşma tərzindən istifadə edirdilər. Şərti olaraq bunu kontakt ilə əlaqə qurma mərhələsi adlandırır. Həmin dövrdə şəxsi münasibətlər yaradılırdı. Onların milli hisslərinə çox hörmətlə yanaşılırdı. Onlar da axı özlərini astarlı xalqların nümayəndəsi kimi göstərirdilər. Müəyyən münasibətlər qurulandan sonra isə astarlı xalqların hüquqlarının pozulması, onların rəsmi orqanlar tərəfindən güya ki, təqiblərə məruz qalması barədə yanlış faktlar üzərində onların milli hisslərindən oynamağa çalışırlar. Bizim tərəfimizdən aparılmış araşdırmalar zamanı məlum olmuşdur ki, bu müəyyən profillərin, saxta profillərin arxasında duran heç də bizim vətəndaşlarımız deyil, erməni xüsusi xidmət orqanları və onunla əlaqəli olan şəxslərdir.
Bəzi hallarda Ermənistan xüsusi xidmət orqanlarının vəədlərinə inanıb, onların toruna düşənlər də oldu. Məlum olmuşdur ki, 2015-ci ildən sosial şəbəkələrdə qatı millətçilik, qatı separatçı fikirlərin yayılması ilə məşğul olan Aydın Zəkiyev həmin dövrdə Ermənistan xüsusi xidmət orqanlarının diqqət dairəsinə düşmüşdür. Həmin dövrdən başlayaraq müxtəlif sosial şəbəkələr üzərindən, müxtəlif profillər vasitəsilə onunla əlaqələr qurulmuş, münasibətlər yaradılmış, sonra da münasibətlər inkişaf etdirilir. Onunla görüş barədə zəmin yaradılmışdır. Aydın Zəkiyevin qanunsuz əməlləri barədə Dövlət Təhlükəsizlik Xidmətinin İstintaq Başdarəsi tərəfindən dövlətə xəyanət, dövlət əleyhinə yönələn açıq çağırışlar və milli, irqi, sosial və ya dini nifrət və düşmənçiliyin salınması maddələri ilə cinayət işi başlanmışdır. Mən yazdım, onlarla belə tanış oldum, onlarla danışdım. Kiminlə? Azərdir. Mən bilmirdim onun adı Azərdir. İnternetdə adına qalasın, onun adı Əlidir. Sizə o şəkil göndərin, liftdən göndərildi onun anahtarı. Hə, deyir ki, onlarla yazır. Birbirinin də Asul. Asul. Onlarla yazışa-yazışa, mənə dedilər ki, orada kommentarilər yazırdı. Mən belə baxsa tarixdə də güclüdür. Kimin bu Asunlar Azər? Bunlar Ermənistan Respublikanın xüsusi xidmətin, təminat xidmətində o işləyirlər. Dağda da tanışır. Bir ki, Piyan Pay, Argos, bəzilər köyünə Bakıda qalan köçmüşlər Ermənilər. Bir ki, Piyan Pay'la tanış olduğum özü yazdı, özü də mənə duruz manatdı. Yazışırdı, arada bir türklərdən roliklər atırdı. Genosiddan nə bilim nə. Argus'dan da ki münasibətlər? Argus'dan belə salam sağ ol, arada bir o mənə roliklər atırdı, yəni eyni viki attı o roliklər. Aydın Zəkiyev öz fəaliyyətində rəhbərlik etdiyi ev algı satqızı üzrə şirkətin fəaliyyətindən də istifadə etmişdir. Yəni ki, öz fəaliyyət istiqamətlərindən istifadə edərək müəyyən dövlət orqanlarına çalışan şəxslərlə, xüsusilə də hərbi sahədə çalışan bizim vətəndaşlarımızla əlaqələr qurmağa, o əlaqələri genişləndirməyə, dərinləşdirməyə, münasibətləri yaxınlaşdırmağa nail olmuş, onların imkanları ilə dövlətimizin müdafiə qabiliyyəti, hərbi hissələrin dislokasiya yerləri, silahlı qüvvələrin şəxsi heyəti, onların hərəkət marşrutları, həmin dövrdə aid ictimai-siyasi vəziyyətlə bağlı məlumatlar əldə edərək düşmən ölkənin xüsusi xidmət orqanlarından götürmüşdür. Onlar mənə dedilər ki, narolik atarıq səhvə, səhv orada adına qalasını qədər dost tanışda kim var. Məqsəd nə idi? Ailə qovun dedi. İki dən xalqın arası vurmaq. Hansı xalq? Ləzgillərində Azərbaycan xalqı. Asul Kerimov mənə WhatsApp-la zəng elədi. Dedi ki, Moskvada ermənilər var, varlı ermənilər. Sənin nömrə verərik ona, onlara. İşlə də yaxşı pul verəcək. Ermənistan xüsusi xidmət orqanlarının əlaqəli, bilavasitə əlaqədə olan şəxslərin mən sonradan kontaktları yaradılmış Aydın Zəkiyev onların vasitəçiliyi ilə üçüncü ölkələrin ərazisinə çıxarılaraq məhvə əməkdaşlığa cəlb olunmuşdur. Ermənistanın cəhdlərinin əksinə olaraq Talış, Ləzgi, Avar, Rus, Udin, Yahudi və digər milli azlıq, azsaylı xalq və etnik qrupların nümayəndələri vətən savaşında bir yumruq olub, döyüşlərdə böyük qəhrəmanlıq nümunələri göstərdilər. Ermənistan xüsusi xidmət orqanları bütün üsul və metodlardan istifadə etsə də, bu fəaliyyətlər Azərbaycan xalqının vətən sevgisinin qarşısında aciz qaldı. Alınmaz qala hesab olunan Şuşanın azad olunması Azərbaycan xalqının öz torpağına, yurduna olan sevgisinin bariz nümunəsi idi. Azərbaycan hərbiçiləri Şuşanı azad eləyəndən sonra Ermənistan ordusu şəhəri geri qaytarmaq üçün gizli bir əməliyyat planı hazırlamışdı. Şuşa. Noyabr ayının 6-sında Azərbaycan ordusu Şuşanı işğaldan azad etdikdən sonra Ermənistan hərbi qüvvələri Xankəndi istiqamətindən bir neçə dəfə Şuşaya hücum həyata keçirdilər. Azərbaycan ordusu bu hücumların qarşısını tamamilə aldı. Lakin Xankəndi istiqamətində düşmənin çoxlu sayda canlı qüvvəsi, eləcə də texnikasının olmasına baxmayaraq, hücumların kiçik həcmdə həyata keçirilməsi Dövlət Təhlükəsizliyi Xidmətinin diqqətini cəlb etdi. Erməni hərbi birləşmələrinin bu hücumları həyata keçirməkdə xüsusi bir niyyəti var imiş. Tərəfimizdə
Bölgədən əldə olunan məlumatdan təhlil onu ehtimal eləməyə əsas verdi ki, həyata keçirilən hücum kəşfiyyat xarakterlidir. Hücumun əsas da məqsədi ondan ibarətdir ki, Şuşa şəhərində olan Azərbaycan silahlı qüvvələrinin belə döyüş qabiliyyətini bilmək, zəif və güclü tərəflərini müəyyən etmək, atəş nöqtələrini müəyyən etməkdən ibarətdir. Və bu eləsinə əsaslı ehtimal rəhbərliyə məruz olundu. 7-si tarixdə erməni tərəfi Şuşaya böyük qüvvələrini hücuma keçdi. Təbii ki, oradakı silahlı qüvvələr artıq məlumatlandırmışdı, artıq hazır idi və bu istiqamətdə lazımlı tədbirlər artıq həyata keçirilmişdi. Aparılan taktiki gedişlər nəticəsində erməni qüvvələrin özünü Şuşa şəhərinin özündə mühasirəyə salıb tamamilə darmadağın elədilər. Vətən müharibəsi Ermənistan hərbi rəhbərliyinin çoxsaylı yalanlarını da faktlarla ifşa elədi. Qarabağdakı qondarma rejim özünü dünyaya güya ayrıca dövlət kimi göstərmək üçün Ermənistan ordusundan aslı olmayan müstəqil ordu bölmələrinə sahib olduğunu iddia eləyirdi. Amma əldə olunan hərbi sənədlər həmin iddiaların tam yalan olduğunu sübut elədi. Dağatçı diviziyanın 6-cı alayının qərargahı. Döyüş əməliyyatlarının gedişatında Tərtər rayonunun işğaldan azad olunmuş Suqovşan kəndində düşmənin 10-cu diviziyasının 6-cı alayının qərargahı, o cümlədən cəbhənin işğaldan azad edilmiş Füzuli, Hadrut, Xocavənd istiqamətində 18-ci diviziyanın 2-ci və 9-cu alayları, artilleriya briqadası, eləcə də Hadrut qəsəbəsində, Zəngilan şəhərində və Şuşa şəhərində erməni silahlı qüvvələrinin, digər bölmələrinin qərargahları, həmçinin sözgedən şəhərlərdə yerləşən erməni xüsusi xidmət orqanlarına aid inzibati binalar aşkar edilərək ələ keçirilmiş, oradan bir çox tarixi və əməliyyat əhəmiyyəti daşıyan sənədli materiallar götürülmüşdür. Müəyyən edilmişdir ki, Qarabağ bölgəsində uzun illərdir yerləşdirilən silahlı qüvvələr əslində Ermənistan silahlı qüvvələrinin tərkib hissəsidir. Şuşa zəfəri ilə vətən müharibəsi başa çatsa da, dövlət təhlükəsizliyi xidməti üçün savaş hələ də davam eləyirdi. 2021-ci ilin mart ayında Ermənistan Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsi Kəlbəcər istiqamətində Azərbaycan ordusuna məxsus döyüş mövqeyini ələ keçirmək üçün gecə saatlarında məxfi bir əməliyyata başlayır. Amma bu zaman onları Dövlət Təhlükəsizliyi Xidmətinin xüsusi təyinatlı qüvvələrinin gözləməsindən xəbərsiz idilər. May ayının 27-si təxminən gecə saat 3:30 radələrində qarşı tərəfdə gördüyümüz postdan bizə məlumat gəldi ki, Ermənistan Respublikasına məxsus kəşfiyyat diversiya qrupu əraziyə kəşfiyyata gəlir. Və biz dərhal burada olan bütün postlara ayıq-sayıq olmalarını bildirdik və durduğumuz bu ərazini termal kameralarla və gecə görmələrlə müşahidə aparmağa başladıq. Və müşahidə zamanı biz aşkar etdik ki, ermənilərə məxsus kəşfiyyat diversiya qrupu bu qarşı tərəfdə gördüyümüz dərə axınından bu əraziyə yaxınlaşır. Biz onları irəliyə buraxmağa qərar verdik. Və qərarımızın da məqsədi o idi ki, onların kəşfiyyata gəlməklərinin məqsədini öyrənək. Onlar təxminən 1-2 kilometr irəlilədikdən sonra arxa tərəfdə gördüyümüz həmin bu digər postlarla olan təminat yolumuza minalar düzməyə başladılar. Biz hava şəraitinin qaranlıq olmasından istifadə edərək onlara təxminən 50 metrə qədər məsafədə yaxınlaşdıq və onlara həmin ərazidə bildirdik ki, onlar artıq mühasirə alınıblar və əmr etdik ki, təslim olsunlar. Onlar mühasirədə olduqlarını bildikdən sonra təslim oldular və biz onları dərhal tərk silah elədik. Служу в Республике Армении 22-й бригаде специального назначения, 1-м батальоне в должности командира группы. 26-го числа получил задачу от своего командира полковника Габриэляна выйти с района Гегаркуникской области село Кут в район Азербайджанской республики
Kəlbəcər. Tamno bula 3 противотанковые мины и у нашего другого сапёра 20 противопехотные мины. Мы дошли до места, должны были закрыть дорогу, разминировать, чтобы уничтожить азербайджанское войско и технику, которая будет проходить там. Erməni diversantları arxada yerləşən təminat yolunu minalamağa cəhd göstərmişlər və onların burada planı bundan ibarət idi ki, digər hissədən Azərbaycan mövqelərinə düşmən qüvvələri hücuma keçməli idi. Bu zaman isə burada yerləşən Azərbaycan bölmələri öz qüvvələrimizə kömək məqsədi ilə məhz oraya yönələcəkdi. Ancaq həmin anda yol minalandığı üçün bizim köməyə gedən bölmələr miniyə düşməli idi. Nəticədə isə oradakı Azərbaycan ordusu hissələri köməksiz qalacaqdı və ermənilər postu asanlıqla ələ keçirəcəkdi. Ancaq Dövlət Təhlükəsizlik Xidməti və Azərbaycan ordusunun sayıqlığı, eləcə də çevik reaksiyası nəticəsində Ermənistan ordusunun bu planı iflas uğradı. Düşmənin kəşfiyyat diversiya qrupu təxliyə olunduqdan sonra səhər saat 8 radələrində bizdən 3 kilometr uzaqlıqda yerləşən ön postlarımızdan həyəcan siqnalı gəldi. Ərazinin mina olmaq ehtimalına əsasən nəqliyyat vasitələrindən istifadə etmədən posta tərəf getdik. Posta gedib çatdıqdan sonra düşmənin 100-ə yaxın canlı qüvvəsi Zərkənd yaşayış məntəqəsi istiqamətindən postlarımıza tərəf hərəkət edirdi. Onlar 200 metrəyə qədər yaxınlaşdıqdan sonra onlara dur əmri verildi. Buna məhəl qoymayan düşmən hərəkətə davam edirdi və biz xəbərdar edici atəş açmağa başladıq. Bir qədər hərəkətə davam etdikdən sonra atəş intensiv hal almağa başladı və düşmən ağır texnikasının və şəxsiyyətinin sayca çox olmağına baxmayaraq geri çəkilməyə məcbur oldu. Burada hal-hazırda qaydırlar qala. İşxan Sarkisyanın telefonuna baxış zamanı, nəzərdə tutulan başqa terror planının da detalları ortaya çıxır. Dövlət Təhlükəsizlik Xidmətinin kriminalist mütəxəssisləri və ərazilərin minalardan təmizləmə agentlərinin əməkdaşlarının iştirakı ilə əraziyə baxış keçirdik. Baxış zamanı ərazidə 3 ədəd tank əleyhinə mina və 20 ədəd piyada əleyhinə mina aşkar olmuşdur. Gələcək ekspert tədqiqatları məqsədi ilə həmin minalar zərərsizləşdirib götürülmüşdür. Aparmış istintaqla müəyyən elədi ki, terror təxribat qrupuna rəhbəri Ermənistan Müdafiə Nazirinin xüsusi təyinatlı hərbi hissəsinin qrup komandiri leytenant İşxan Sarkisyan tərəfindən həyata keçirilmişdir. İşxan Sarkisyan ilkin dindirməsində Ermənistan Müdafiə Nazirinin hərbi rəhbərinin göstərişi əsasında ərazidə minalama işlərini apardığını və minalama işlərinin əsas məqsədi mülki infrastrukturu və dinc əhalinin məhv etmək olduğunu bildirmişdir. İşxan Sarkisyanın üzərində olan mobil telefonuna rəqəmsal kriminalistik üsullar vasitəsilə baxış keçirdik. Baxış nəticəsində İşxan Sarkisyanın Tovuz rayonunun Ağbulaq kəndində səfərdə olması və onun Kəlbəcər rayonunda 12 nəfərdən ibarət qrupa təlimlər keçməsinə dair fotoşəkillər aşkar olundu. Fotoşəkillərdə İşxan Sarkisyanın rəhbəri ilə minalanma işlərinin aparılması, hədəfə hücum, silahların döyüşə hazır vədə gətirilməsi nümayiş etdirən səhnələr əks olunmuşdur. İşxan Sarkisyan təkrar dindirməsində əvvəllər Azərbaycana səfərlər etməsini inkar etsə də, təqdim olmuş təcrüb etmiş sübutlar qarşısında aciz qalaraq Tovuz rayonuna, Kəlbəcər rayonunda səfərlər etdiyini etiraf etdi. Plana əsasən 12 nəfərdən qrup üzvü gizli şəkildə Tovuz rayonuna daxil olub, həmin siyitmə stansiyasında partlayışlar törədilməlidir. Erməni diversant məhz hazırda dayandığımız Tovuz rayonunun Ağbulaq kəndindəki bu istiqamətdə yerləşən postlardan əraziyə daxil olmuş və burada müəyyən müşahidə eləcə də kəşfiyyat işləri aparmışdı. Onların növbəti mərhələdə niyyəti isə bir az da dərinliyə irəliyərək orada yerləşən Bakı-Tiblisi-Ceyhan əsas ixrac boru kəmərinin siirtmə stansiyasında partlayış törətmək idi. Bununla da onlar Azərbaycanın beynəlxalq aləmdə olan nüfuzunu zəiflətmək, eləcə də iri neft-qaz şirkətləri qarşısında rəğbətini aşağı salmaq idi. Ancaq 2020-ci ildə başlayan vətən müharibəsi bu planları alt-üst elədi. Azərbaycanda məhkəmənin qərarı ilə cinayətləri sübuta yetirilən erməni kəşfiyyatçılar İşxan Sarkisyan 19 il və Vladimir Rafayelyan isə 18 il azadlıqdan məhrum ediliblər. Thank you.
PK dayan, PK dayan. PK'lar dayan, gözlüyün. Sniper işlesin. Daha bir təxribat isə Xocalı'da qeyd alındı. 2022-ci ilin mart ayının sonlarında Xocalı'nın Fərrux dağı yüksəkliyində fəallaşan erməni separatçılarının qanunsuz silahlı dəstələri Azərbaycan ordusu üçün təhdid yaratmağa başladı. Aldığımız şirket məlumatlarına əsasən düşmənin birlikleri 1095 yüksəkliyində artıq ələ keçirmiş bizim komanda birlikleri. Onların arxa cinahına sızma əməliyyatı icra ediləcəyi barədə şirket məlumatı daxil oldu bizdə. Bu başlayacağı istiqamət əsasən 837 yüksəkliyinin onları nəzərdə götürmək istəyirdi ki, bu yüksəklikdə olan bizim birliklerimiz tam təminatı kəsilsin və eyni zamanda bütün hərəkəti onlar nəzarətdə saxlasın və bizim birlikleri bir növü mühasirəyə salmağa çalışırdılar. Və aldığımız kəşfiyyat məlumatına əsasən biz dərhal hərəkətə başladıq. 837 yüksəkliyinin şimalından hərəkətimizi davam etdirdik və orada 926 yüksəkliyinin şimal istiqamətində mövqeləndik. Əsas məqsədimiz düşmənin ola biləcək sızma əməliyyatı və bizim birliklərin arxasında keçmə əməliyyatının qarşısını almaq, bizim burada yerləşən komanda birliklərinin təminatını və əlavə gələcək qüvvələrin təhlükəsini təmin etməkdir. Və düşünürəm ki, bu əməliyyat çox uğurlu əməliyyat oldu. 2022-ci ilin martın 25-dən 26-sına keçən gecə səhər saat 4-5 radələrində artıq 1095 yüksəkliyində yerləşən bizim komanda birliklərinə düşmənin ciddi müqaviməti, əlavə ehtiyat qüvvələr gəlmək şərtən ciddi müqaviməti ilə rastlaşdılar burada və bu zaman onlara dəstək üçün ehtiyac lazım oldu və ən yaxında olan birlik biz olduğumuz üçün dərhal yuxarı rəhbərlikdən aldığımız təlimat isə sürətli bir şəkildə 837-nin qərbindən 1095 yüksəkliyinə doğru sürətli bir şəkildə irəlilədik və lazım təyin olunan yerə lazım olan vaxtı çatdıq. Təbii ki, burada döyüşün gedişatı zamanı yaralarımız da var idi, eyni zamanda düşmənin snayper qrupları və iri çaplıları burada yerləşmişdi. Hücumun inkişafına çox ciddi şəkildə maneə törədirdi. Biz orada yerləşən zaman bizə orada basqa atəşi oldu. Biz onu dərhal komanda oldu ki, Dalcanacağa keçsin hamı. Və biz sonra Dalcanacağa keçdikdən sonra bunu müşahidə edirdik ki, orada komandir heyəti var və bizi müşahidə edir və nəsə göstərişlər verir. Bizə atəş açmaqlarına baxmayaraq, bizim içimizə düşmənə qarşı nifrətimiz olduğuna görə biz komandaya dəstək məqsədi ilə RPK, PK pilomyotları və snayperi götürdük. Qrup şəklində daha da yaxınlaşdıq onlara. Təxminən 700-800 metrə yaxınlaşdıq və yenə müşahidə edirdik ki, komandir həmin nəsə göstərişləri verir, yerləşdirmə verir. Dərhal orada komandir heyətini mənim izləməmlə snayper məhv elədi. Hal-hazırda bayrağımızın dalğalandığı yerdə, gördüyünüz yerdə, orada düşmənin ciddi atışına məruz qaldıq. Düşmənin o uzaqdan atəş dəstəyi ilə çapı saxladı və snayperlər idi ki, hansı ki komanda birliklərinə yaxınlaşmazca verdi. Bizim snayperçilərin peşəkar olduqlarına görə, bizim silahlarımız son model silahlar olduğuna görə bunu aşağıladılar. Aşağıdan da böyle məlumat verilir ki, ağ geyimdə hava şəraiti qarlı olduğuna görə qara uyğun olaraq maskalanmışdı. Dərhal o aşağılandı və o da yerində zərərsizləşdirildi. Bundan başqa biz hiss edirdik ki, həmin komandir heyətindən 20-30 metr arxada meşəliyin içində xeyli sayda düşman var. Onlar nəsə komandirin göstərişinə onlar nəsə hazırlaşırlar, əks həmliyə hazırlaşırlar. PK və RPK iri çaplarla komanda verildi və onlar orada susturuldu və onlar oradan geri çəkilməyə məcbur oldular. Bura Xocalı rayonunun Fərrux yüksəkliyidir. Buradan sağda yerləşən Ağdam şəhərinə bir vaxtlar ermənilər nəzarət edirdi, ancaq indi burada Azərbaycan əsgəri dayanır. Buradakı postlarımız vasitəsilə Azərbaycan ordusu aşağıdakı Pirlər kəndinə və eləcə də 16 kilometr bu istiqamətdə yerləşən Əsgəran qəsəbəsinə birbaşa nəzarət edir. Fərrux yüksəkliyinin azad edilməsi 10 kilometrlərlə dərinliyə nəzarət baxımından Azərbaycan ordusu üçün strateji əhəmiyyət daşıyır. Göründüyü kimi, məğlubiyyəti hələ də həzm eləyə bilməyən düşmən vətən müharibəsindən sonra da həm hərbi, həm də informasiya təxribatları törədir. Bundan sonra da belə təxribatlar gözlənilməndi. Dövlət Təhlükəsizliyi Xidməti isə vətən müharibəsində olduğu kimi, indi də bundan sonra da Azərbaycanın suverenliyini, ərazi bütövlüyünü təhdid edənlərə qarşı amansız olacaq. Xüsusi təyinatlıların devizində deyildiyi kimi, düşmən ən qısa zamanda gözlənilməz hücumla və çaşqınlıq içərisinə salınaraq zərərsizləşdiriləcək. Bu sənədli filmdə qeyd olunan, açıqlanan hadisələr Dövlət Təhlükəsizliyi Xidmətinin vətən müharibəsində, eləcə də savaşdan sonra həyata keçirdiyi yüzlərlə əməliyyatlardan yalnız bir neçəsidir. Vətən müharibəsi ilə bağlı Dövlət Təhlükəsizliyi Xidmətinin arxivində elə məqamlar və sirli fəaliyyətlər var ki, həmin sənədlərin üzərindəki tam məxfi qrifi
hələ uzun illər götürülməyəcək. Qanunla icazə verilən müddətdə isə hər kəs zaman-zaman bu gizlinlərdən agah olacaq. Bu qurumda çalışan adı və sayı bəlli olmayan vətən övladları isə daim Azərbaycana qarşı hücumlara qalxan, təhdidlərə isə qılınc kəsilənlərdir. Kim bilir, bəlkə də biz bu cümlələri deyərkən tarixə düşəcək hansısa məxfi bir tapşırıq icra olunmaqdadır. Yeni səfərə hazırlaşın.